Cütlüqda boru müayinəsinin əhəmiyyətindən danışmaq istəyirəm. Bilirik ki, qadının cüt şəkildə boruları vardır və mayalanma prosesi borularda gedir. Əgər bir qadının boruları yoxdursa, hər hansı bir səbəbdən, ya boru hamiləliyindən və yaxud da ki, hər hansı bir infeksion iltihabi prosesdən sonra borular tutulubsa, yəni bu qadın çox təəssüf ki, sonsuz qadın sayılır. Boru müayinəsi nə zaman aparılır? Əgər evlilikdən artıq bir il keçmişsə və bunların övladı yoxdursa, biz boru müayinəsini məsləhət görürük. İki şəkildə müayinə olunur. Birinci histerosalpingografiya, rentgen müayinəsi ilə boru müayinəsi icra olunur və ikinci üsul isə laparoskopik əməliyyat zamanı kontrast maddə uşaqlığın boşluğundan vurulur və mayenin keçişi qarın boşluğunda izlənir.